koronavirusun təsirli olduğu bir vaxtda kredit müqavilələrinin müddəti, eyni zamanda onların ödəmə vaxtı ilə bağlı müəyyən güzəşlərin edilməsi təklif olunur. Məsələ ilə bağlı ARB televiziyasının günə doğru proqramında sujet yayımlanıb. Koronavirusla bağlı bir sıra ölkələrdə özəl şirkətlər tərəfindən bəzi güzəşlərin tətbiq olunduğunu deyən deputat Vüqar Bayramov hesab edir ki, bu həm də sosial korporativ məsuliyyətdir. İqtisadçı millət vəkilinin sözlərinə görə, kommersiya banklarının da indiki həssas dövrdə müştərilər üçün güzəşlər tətbiq etməsi məqsədə uyğun olar. Vətəndaşlarımızın sağlamlığı və sosial rifahı, eyni zamanda bankların eləcə də digər sahibkarlıq subyektlərinin iqtisadi vəziyyəti dövlət başçımızın və koronavirusla və onun yarada biləcəyi böhranın qarşısını alması üçün qərarların və həll yollarının anında həll olması üçün yaradılmış operativ qərargahın diqqət mərkəzindədir. Ölkə başçısının imzaladığı 1 milyard manatlıq sənəncam həm əhalinin sosial rifahının yaxşılaşdırılması, həm də sahibkarlıq subyektlərinin iqtisadi böhrana düşməməsi üçün gərəkli addımların atılması üçün nəzərdə tutulmuş bir paketdir.